Azərbaycan Hava Yolları GSC-nin Bakı-Naxçıvan reisini yerinə yetirən hava gəmisinin kapitanı Naxçıvan Beynəlxalq Hava Limanındakı tufanla əlaqədar Heydər Əliyev Beynəlxalq Aeroportuna geri qayıtmağa qərar verib. Yeni Yavaz.com xəbər verir ki, bu barədə Azal məlumat yayıb. Məlumata görə, təyyarə saat 08:37-də Bakı Hava Limanında iniş edib. Sərnişinlər hava şəraiti yaxşılaşdıqdan sonra Naxçıvana yola düşəcəklər.